Bu gün milli qəhrəman Natiq Qasımovun anası Dursun Qasımovaya dövlət tərəfindən ev verilib. Hazırda biz milli qəhrəmanın anasının Gəncə şəhərində yaşadığı ünvandayıq. Dursun ana indi sevincini bizimlə bölüşəcək. Buyurun. Çox sağ olun, mən çox sevinirim sizin gəlişinizə, gəlib Natiq haqqında zəhmət çəkilişinə, sevindiyimi bölüşdürmək üçün gəldiyinizə görə çox sağ olun, təşəkkür edirəm. İlham Əliyev və prezidentimizə təşəkkür edirəm, ev də verdi, o milli qəhrəman adı da verdi, ona medal da verdi, hər şey elədi. Prezidentimizi çox sağ olsun. İndi mən sevindiyimin həddi-hüdü olmadığına görə çox sözü yaxşı ürəyimdən deyə bilmirəm. Bax, bugün səhər-səhər bu xəbəri eşidəndə hansı hisslər keçirdi, sizə ev təqdim olunub? Çox hisslər. Birdən onu yadıma gəlir ki, deyirəm ki, nə olardı, gələrdi, özü evinə gəlirdi, özü gələrdi, özünü görərdi, gözünə də sevinərdik. Sevindik, çox sevindik, Allah var eləsin. Natiq haqqında iş görənlərin hamısına təşəkkür edirəm. Çox sağ olsunlar, çox var olsunlar. Ad verildiyinə, ondan medal verildiyinə, ev verildiyinə, hamısı bizi çox sevindirir. Həddindən artıq hamımız ailəlikcə sevinirik. Allah var eləsin, hamınızı sağ olun, var olun. Çox sağ olun. Qeyd edim ki, milli qəhrəmanın anası Dursun Qasımovaya bir neçə gün öncə medal verilib. Xatırladım ki, Prezident İlham Əliyevin sərəncamına səsən 2024-cü ilin iyun 25-də Natiq Qasımova milli qəhrəman adı verilib. Fuad Nazimoğlu, Eyşad Səfər, APA TV, Gəncə.